baş prokuror çıt cavab verməlidir. Sö, mən bunu tələb edirəm. Vətəndaş gəlir, özdə nəyi var? Prokurorluq məhkəmə qərarını kobud şəkildə pozubdur. Yəni, prokurorluq qaçıb gizlənə bilməz. Xahiş edirəm. Bizim ölkədə qayda qanun var. Sadəcə olaraq pis məmurlarımız var. Sadəcə olaraq dırnaqarası məmurlarımız var ki, sahibkardan qaçır gizlənir, polislərin dalında prokurorlar gizlənir. Xahiş edirəm, çıxın, gəlin, prokurorlar çıxsın, bax bu müsahibəyə cavab versin ki, məhkəmənin qərarını, Rəşad Cavadovun qərarını, 2022-nin qərarını niyə polisə təhvil verilsə də ki, bu qərar verilsin polisə, baxın, polis bunu icra etmir. Niyə? Prokurorluqdan qorxur. Polisin qanunlarını prokurorlar alıbdır. Baxın, prokurorlar istintaqa tələb verilibdir. Məhkəmə qərarı. Nəyə görə məhkəmə qərarını baş prokuror və yaxud rayon prokuroru Elman Süleymanov qoymur ki, icra olunsun. Məhkəmə qərarı nə deməkdir, onu siz jurnalistlər və prezidentimiz və xalqımız bilir. Məhkəmə qərarı o deməkdir ki, birbaşa dövlətimizin adından çıxmış qərardır bu. Bu icra olunmalıdır. 3 dənə sənət verib, 3 dənə sənət. Onun ikisi ekspertin rəyindən saxta çıxıb. Görün bizim müstəntiqimizi, polis müstəntiqimizi nə günə qoyublar. Baxın, Hərrazın saxtalaşdırılması ilə bağlı, deyir, pul qayıdıbdır. Ay prokuror, ay dırnaqarası prokuror, ölkəmizə ləkə vuran prokuror. Düz cavab ver görüm, sən niyə münasibət bildirirsən ki, münasibət bildirirsən ki, Ramil Hüseynov pulu qayıdıbdır, subut elə ki qayıdıbdır, ma bir dənə qəbiz göstər. Xahiş edirəm, baxın. Mənim sənətlərim cua yandırılıbdır. Burada bank sənət verir ki, davro verir ki, Ramil Hüseynovun sənətləri, Ramil Hüseynovun banka borcu var. Bugünkü tarixdə Ramil Hüseynovun banka borcu var. O yüzden de deyir ki, sənətlər yandırılıbdır. Aa, bu dərəcədə yalan danışmaq olmaz. Bu dərəcədə Daxili İşlər Nazirliyinin müstəntiqinə ləkə vurmaq olmaz. Hörmətli jurnalistlər, cənab prezidentimizə çatdırın. Cənab Vilayət Eyvazovun işçisi müstəntiqə ləkə vurur bu prokurorluq. Məhkəmənin qərarını icra elətdimir. Baxın, ekspert rəy veribdir. Ekspert rəy verib, ay hörmətli jurnalistlər ki, Ramil Hüseynovun biznes yoldaşının imzası saxtalaşdırılıbdır. Evinin qiymətləndirməyə imzası saxtalaşdırılıbdır. Ədliyyə nazirinin ekspertin rəyi. Bu da ikinci ekspert. Biznes layihələrin saxtalaşdırılıbdır. 3, 9, 11, 15. Bu ekspertin rəyi olduğu halda baş prokurorluq kimdir? Qanunları pozandı baş prokurorluq. Kimdir bu? Cənab prezidentin qoyduğu qayda qanunu bunlar kobud şəkildə pozursa, Rəşad Cavadovun Yasamal rayon məhkəməsinin qərarını pozursa, bu cinayət işi başlamırsa bu bankirlərə, bu nə deməkdir? Tembolli müstəntiqimizə ləkə vurur. Müstəntiqimizə deyir ki, cinayət işini rədd elə. Mən də verirəm məhkəməyə, məhkəməyə sifarişi altında qərarı qüvvəsində saxlatdırırlar. Hansı ki, 2022-nin qərarı icra olunmalıdır ki, sonra 2023-də icra olunsun. Bax, budur Kamran müəllimin tutduğu rejim. Azərbaycan Respublikasına ləkə vuran rejimdir bu. Baxın, müstəntiq məhkəmənin qərarını verir aqra kreditə ki, icra eləyin. Bu da eləmir. Götürür 3 dənə sənət verir, üçündən ikisi saxta çıxır. Ay jurnalistlər, ay dövlətimizi qoruyan jurnalistlər, prezidentimizə səsimizi çatdıran jurnalistlər. Bunu çatdırın, görün, baş prokurorluq nə üçün oturub burada dövlətimizin maaşlarını yeyirlər. Mənim kimi sahibkarları müflis eləyib, sahibkarların hüququn taftalayıb və yaxud Hərraz yolu ilə emmi satıb pulun yeməklə məşğuldur, bunlar. Məni yandıran, məni məhbs təsir eləyən, baş prokurorluğun adından adı olmayan münasibət bildirir. Ki, Ramil Hüseynovun pulları çatırılıbdır. Buyurun, indi mən gəlmişəm ki, örgənəm ki, bu xalqımızı alladan internet vasitəsilə baş prokurorluğun adından şəkilin qoyub, niyə cəmatı azdırmaya bilet verirsiniz? Niyə xalqımıza yalandan informasiya verirsiniz? Niyə prezidentimizi alladırsınız? Mənə bu lazımdır. Xahiş edirəm, gəlin baş prokurordan bir nümayəndə düşsün ki, bunu kim verib? Adı, familiyası nədir? Niyə mənim müstəntiqimi bu yerə gətirmişsiniz, çıxartmışsınız ki, məhkəmənin qərarı icra olunmadan, müstəntiq sorğu verib, sorğuya cavablar almadan, Hərrazın cavabını almadan, araşdırılmadan ki, pulları hanı? Pulları prokuror yeyib, yoxsa Məmməd Musayev yeyib, yoxsa Hərraz yeyib. Onu araşdırmadan götürüb cinayət işini rədd edib. Bax, bu cavaba hörmətli cənab Vilayət Eyvazov mənim ərzəmə cavab versin ki, vəsadəti qaldırdıq. Biz polisin boynuna düşən vəsadəti qaldırdıq. Prokuror bizim müstəntiqimizi sıxa bilməz. Bunlar sadə gəlməz. Hara, hara.
Sərç etməsin. Xeyr, sərç etməsin. Nümayəndə gəlsin, bir dənə cavab versin ki, kimdir bu? Ha, bu açıqlamanı kim verir? Qəbul otağı var ki, bunu çıxardım. Əzizim, neysən qəbul otağı? Mən qəbul otağını istəmirəm. Ora olmur, qəbul otağına getmək istəmirsiniz? Hə. Bunları çıxardım. Niyə məni itələyirsiniz? Gələmirəm. Bunları çıxardım. Niyə çıxardıram ki? Jurnalistə gəlsən qəbul otağı. Xeyr, məhəlləm yol gedirəm. Buradan gəlin, buradan gedək. Hardan gedək? Hə, hə, gəlin buradan gedək. Gəlin buradan. Yox, buradan. Buradan keçək içəri. Bundan çıxardım. Burada oynayın, oynayacaq. Buradan keçsə olmaz? Yox, yox, buradan. Hə? Oradan icazə vermisiniz? Gəlin bura, gəlin bura. Polislər icazə vermir. Prokurorun polisləri burdan prokurorluğa daxil olmağa icazə vermir. Yəqin ki, icazəni harda verəcəklər? Qəbul otağında. Görüm, gözləyin. Görüm Ramil Hüseynovun baş prokurorluq tərəfindən hüquqları niyə taftalanır ki, Ramil Hüseynovu şantaj edirlər, şantaj xarakterli cümlələr yazıb baş prokurorun şəklini qoyurlar ki, Ramil Hüseynovun dediklərində əsas yoxdur. Hə, hə, sübut yoxdur. Bax, bu sözlərə mən cavab... Xeyr, xeyr, o mənə qaytarmalıdır, rəsmi çeklə qaytarmalıdır birbaşa Binəqədi rayon icra şöbəsinə. Bəli, onu məhkəmənin qərarını onlar icra eləməlidir. Baş prokurorluq niyə belə şantaj xarakterli sözlər danışır, cəmaatı alladır, prezidentimizi alladır, mənə çatmır. Mənim cənab prezidentimizə ləkə vuran baş prokurorluq çıxıb cavab verməlidir bu gün. Xalqıma ləkə vuran baş prokurorluq çıxıb cavab verməlidir. Sə, mən bunu tələb edirəm. Vətəndaş gəlir, özdə nəyi var? 82 min manat mənim sənlifdir və birinci stansiya Yasaman rayon məhkəmə qərarı icra olunmayıbdır. Müstəntiq tərəfindən, polis prokurorluq tərəfindən kobud şəkildə pozulubdur. Kobud şəkildə.